Salam dəyərli futbol sevərlər və futzal sevərlər, ekrana yaxın olsun. Bu günlərdə Yunan tanrıları görünür ki, Yunanları uduzub. Qarabağ komandası səfərdə 3-0 hesabı ilə Olympiakosu elə öz meydanda məğlub etdi. Ardından isə milli komandamız, bəli, futbol üzrə milli komandamız Yunanistan milli komandasını darmadağın etdi. Bəli, ekranda rəqəmləri səhv görmürsünüz. Yunanistan millisi öz meydanında Azərbaycana 7-0 hesabı ilə məğlub oldu. Dəyərli dostlar, futbol millimizin hal-hazırda qəhrəmanlarını ekranda görürsünüz. Gol sevincini də ekrana gətirim. Dəyərli dostlar, bu sevincə şərik oluruq bizlər də təbii ki. Jose Alessio, Azərbaycan milli komandasının baş məşqçisi bildirib ki, oyunda, qrupda liderin taleyinə Polşada aydınlıq gələcək. Təbii ki, hal-hazırda biz bu qələbəni qazanmaqla qrupda vahid liderliyə çevrilmişik, ancaq növbəti oyunda Yunanlar Bakıya gələcəklər və daha sonra biz Polşaya yola düşəcəyik və bu qarşılaşmaların nəticəsindən sonra və gözlənilən ehtimal olan olur ki, Polşalı oyundan sonra tam dəqiq qrup lideri kim olacaq bilinəcək. Ancaq ehtimal olan odur ki, Azərbaycan millisi təbii ki, birinci olacaq. Yannis Tsiavas da deməli, açıqlama verib, o bildirib ki, biz Azərbaycan millisinin gücünü bilirdik, nəticənin belə ola biləcəyini əvvəlcədən ehtimal edə bilirdik deyib. Onu da qeyd edim ki, Yunanistan komandası Polşa komandasına 3-0 hesabı ilə məğlub olmuşdu, Azərbaycan isə 7-0 hesabı ilə məğlub oldu. Onu da qeyd edim ki, Bakıda Azərbaycan yığması 4-3 hesabı ilə Polşa yığmasını məğlub edib və 6 xallı hal-hazırda lider durumdadır. Qolları kimlər vurub, onları da bir nəzərinizdə çatdırım. Çünki oyunu izləyə bilməmişik. Ən azı qolları kimi vurduğunu biləsiniz, dəyərli izləyicilər. İkinci dəqiqədə Rafael Villas və 5 və 16-cı dəqiqələrdə Xətayi Bağırov, 18-25-ci dəqiqələrdə Qaldo, 37-ci dəqiqədə Thiago Bolinho və 40-cı dəqiqədə Jonatas Felipe Azərbaycan millisinin qollarını vurublar. Təbrik edirik, uğurlar diləyirik Azərbaycan futbolçularına və hal-hazırda Çempionlar Liqasının oyunları gedir. Manchester City, Copenhagen Manchester City 0-0-lıq hesabla sona yetdi. Maccabi Haifa isə Juventus'u 2-0 hesabı ilə məğlub etdi. Digər oyunlar davam edir. Nəticələrini şərhlər bölümündə və növbəti videolarda görəcəksiniz, dəyərli izləyicilər. Ona görə də kanalımıza abunə olub bildirişləri açıq tutun ki, bütün xəbərlərimizdən xəbərlər olasın. Azərbaycanın ən aktiv idman xəbəri xəbərləri operativ olaraq sizləri nəzərinizə çatdırır. Videonu bəyənin və dəstək olmağı unutmayın. Hələlik deyirəm, növbəti videoda görüşəcəyik.